Son günlər Ermənistan Respublikasının yüksək çinli məmurlarının, eləcə də Ermənistan Xarici İşlər Nazirinin Dağlıq Qarabağa qanunsuz səfərlərindən sonra Azərbaycan Respublikası Xarici İşlər Nazirliyi öz rəsmi saytında bununla bağlı şərh verib. Şərhdə deyilir, bir daha vurgulayırıq ki, Ermənistanın dövlət rəsmilərinin Azərbaycanın ərazilərinə qanunsuz səfərləri qəbul edilməzdir. Rəsmi Bakının icazəsi olmadan Ermənistan Xarici İşlər Naziri bir daha Azərbaycan ərazisinə səfər edəcəyi təqdirdə bu, Ermənistan tərəfinə baha başa gələ bilər. Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin statusu ilə bağlı Ermənistan Xarici İşlər Nazirliyinin əsasız iddiasına gəldikdə isə Prezident İlham Əliyev status məsələsini tarixin zibilliyinə göndərdiyini Ermənistan rəsmilərinə xatırlatmaq istərdik.